Birleşmiş Milletler Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycan nümayəndəliyinin əməkdaşları Ağdama səfər ediblər. Heyətə nümayəndəliyin əməkdaşı Aleksandr Novikayev rəhbərlik edir. Səfərin məqsədi yerli hakimiyyət orqanlarının təmsilçiləri ilə görüşmək və təmas xəttində son hadisələr üzündən müvəqqəti yerləşmə etmiş insanların humanitar ehtiyacları barədə məlumat əldə etməkdir. Nümayəndə heyətin üzvləri ilk olaraq Ağdam rayonunun icra başçısı Raqib Məmmədovla görüşüblər. Sonra onlar erməni zorakılığı nəticəsində ziyan çəkmiş məcburi köçkün ailələrinə baş çəkiblər. Nümayəndə heyətinin Bərdə, Goranboy və Tərtər rayonlarına da səfəri gözlənilir. Səfər zamanı Fövqəladə Hallar Nazirliyinin ərazilərin bərpası və yenidən qurulması üzrə agentliyin, Müdafiə Nazirliyinin və ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyinin yerli nümayəndəliyi ilə görüşlərdə nəzərdə tutulub. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağdam.